Dövlət Sosial Müdafiə Fondu yeni layihəyə başlayır. Burada müxtəlif klinika, market, apteklər və s. obyektlərdə alış-verişə görə endirimlər tətbiq olunacaq. Bu layihənin əsas məqsədi nədir? Kimlər endirimlərdən yararlana biləcək? Bax, bununla bağlı material hazırlanmışıq. Gəlin izləyək, xəbərimiz olsun. Dövlət Sosial Müdafiə Fondu sosial ödəniş alanlara dəstək məqsədi ilə Sosial Tərəfdaş adlı yeni layihəyə başlayıb. Sosial Tərəfdaş adlı yeni layihəsini təqdim edir. Sosial Tərəfdaş layihəsi Dövlət Sosial Müdafiə Fondundan sosial ödəniş alan hər bir kəsi əhatə edir. Ümumilikdə layihənin əhatə dairəsi 1 milyon 700 mindən çox vətəndaşı əhatə edəcək. Belə ki, sosial tərəfdaş olan şirkətlər Dövlət Sosial Müdafiə Fondundan sosial ödəniş alan şəxslər üçün öz şirkətlərində müxtəlif endirimlər təqdim edirlər. Bu endirimlərin faizi maksimal olaraq 30% dəkdir. Bu layihə dövlət və özəl sektor arasında yeni tərəfdaşlığın nümunəsidir. 100-ə yaxın şirkət öz xidmətlərini təklif eləyir. Yeri gəlmişkən 44 günlük vətən müharibəsi iştirakına görə təqaüd alanlar da bu endirimlərdən yararlana biləcəklər. Burada əsas məsələ ondan ibarətdir ki, vətəndaşlarımız hər hansı bir əlavə kartla yox, yalnız və yalnız Dövlət Sosial Müdafiə Fondu tərəfindən sosial ödəniş kartı. Sosial ödəniş kartı dediklərinə nəzərdə tutulur. Pensiya, müavinət, təqaüd, ünvanlı sosial yardım və kompensasiya aldıqları kart vasitəsilə nağdsız qaydada bütün bu proseduru icra etməlidirlər. Misal üçün, hər hansı bir marketdən, tərəfdaş olduğumuz marketdən alış-veriş edərkən, onun ödənişini sosial ödəniş kartı vasitəsilə həyata keçirəcək. O ödəniş alan şəxsin kartından başqa adam da, yəni öz ailə üzvü də ondan götürüb istifadə edə bilər. Burada hər hansı bir məhdudiyyət yoxdur. Qeyd edək ki, vətəndaşlar fondun regional, filial və qəbul şöbələrindən, eləcə də dost mərkəzlərindən yaxud 142 çağrı mərkəzinə zəng etməklə suallarına cavab ala bilərlər. Ruhiyyə Balakişiyeva, Azər Nağıyev.